Son dəqiqə. Ötən gün Qobu Park 3 yaşayış kompleksinin yaxınlığında 9 yaşlı uşağı it dişləyib. Az yaşlı reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyəti ağır olaraq qiymətləndirilir. Qeyd edək ki, hal-hazırda şahidi olduğunuz videoda Qobu ərazisində çəkilib. Vətəndaşlar tərəfindən çəkilərək sizin xəbərə göndərilən videoda antisanitar vəziyyətin hökm sürdüyü və itlərin nə vəziyyətdə əhalilərə yaratdığı təhlükəni siz də aşkar vəziyyətdə şahid olursunuz. Adiyyatı qurumlar sözü gedən hadisədən niyə tədbir görmürlər? Vətəndaş olaraq, hər kəs haqlı olaraq öz fikrini bildirməlidir. Susmaq lazım deyil.